Deməli, əvvəlki bölümlərin bəzilərində biraz sakitçilik olduğu, biraz komediyanı azaltdığı, biraz daha çox psixoloji məsələlərə, daha çox diqqət tələb edən məsələlərə üstünlüyü vermişdi. Amma son bölümümüzdə Müasir sağ olsun, qəşəng güldük, əyləndik. Və bundan sonra ümid edirəm ki, bu bölümdə də çox güləcəyik. Müasirin mebel salonuna təşəkkür edirik. Bizə bu gözəl divanları təşkil elədi. Həm də ondan qabaq Beyrək komment oxumuşdu bəs mebellərin sifarişi. Həmin səhifəni də reklam eləmişdik. Həmin səhifədə çox sağ olsun, bizə öz dəstəyini əsirgəmədi və bizi bu gözəl mebellərlə bizim studiyamıza təbii ki, heç nə eləmədi. Hamısı universitetin divanları. Fikirləşdik nədən danışaq? Əvvəlki bölümlərin birinin altında R kimi izləyicilərdən biri yazmışdı ki, 13-cü bölümdə danışın 13 rəqəminin uğursuzluğundan və batıl inanclardan. Təbii ki, bunu 13-cü bölümü çəkəndən sonra biz həmin bu R-yi gördük. 13-cü bölümdə bunu dəyişə bilmədik, amma R çox xoşuma gəldiyimə görə istədim bu barədə danışaq biraz. Çünki bizim ölkədə çox yayılmış bir şeydir bu batıl inanclar və çox şaxəlidir. Çox bir-birindən fərqli, qeyri-adi batıl inanclarımız var. Təkcə Azərbaycanda yox, bütün dünyada olan bəzi batıl inancları araşdırdım və görək hansı aslında daha bir-birindən fərqli, daha maraqlı nələr çıxır ortaya. Amma ilk əvvəl buna keçməzdən qabaq, təbii ki, deyəm, mən birinci izləyicilərimi salamladım. Mənim gözəl gözlü, al yazmalı, ibni ürəkli izləyicilərimin hamısını salamlayıram. Öpürəm hamımızı. İlk əvvəl mövzuyə, yəni batıl inanclardan danışmazdan əvvəl keçmək istəyirik. Təbii ki, sizin ən sevdiyiniz şey rəylər listəsinə. Çünki sizin rəyləriniz səslənir burada. Buyurun uşaqlar. Deməli XNXX adlı bir istifadəçi yazıb, çox gözəlsiz, super. Sadəcə biraz daha çox pozitivlik qatın. Təşəkkür edirəm. Yaxşıdır. Adı nə idi? XNXX. Göysayt. Deməli, ən böyük uşaqlıq travmam məktəbdə olmuşdu. Bir dəfə kimya müəlliməm, Pərvanə müəllimə dedi ki, get digər sinifdən Gülnara müəllimədən telefonun zaryatkasını al. Yəni zaryatka, adaptor. Nəysə, mən sinifdən çıxdım, Gülnara müəllimənin olduğu sinifə girdim. Sinifə girib demişdim ki, Gülnara müəllimə deyir ki, zaryatkanı versin. Bu sözü Gülnara müəlliməyə demişdim. Hello darkness, my old friend. I've come to talk with you again. Əskər Əli yazıb, KVN-ə çox böyük hörmətim var, amma Bəhram müəllimin bu verilişdəki bir çox fikri ilə razı deyiləm. Kim indiki zəhmətinin bəhrəsi üçün 30 il gözləmək istəyir? Çünki hal-hazırda yaşadığımız ətraf mühitin reallıqları ilə razılaşmalıyıq. Heç kim burada, bizim ölkəmizdə, lap xaricdə də olur bu. Kimsə elə bir şey olmur ki, iş görsün və bəhrəsini o dəqiqə görsün. O dəqiqə görə bilər, çox pis səviyyəsiz bir iş görsə, o dəqiqə belə nəsə bir reaksiya gələ bilər, tez görə bilər. Amma səviyyəli iş görənlərin çoxundan bilirik ki, gördükləri yaxşı işlərin bəhrəsini neçə il sonra alırlar. Deməli, Ümid Abbas yazıb, gözəl dostumuz. Yazıb ki, özəl də olsa yazacaq. Travmalarla bağlıdır. Mən uşaq olanda ən doğma adamım ailəmdən biri intihar elədi. Özünü asmışdı. Ölümü o qədər dərk eləmirdim. Buna baxmayaraq ağrılı olmuşdu onun intiharı. Amma intiharından daha ağrılı bir məsələ var idi ortada. Onun döş cibindən mənim şəklim çıxdı. Şəklin arxasında yazılmışdı ki, sən mənim həyatımsın. Ondan sonra ən çox sevdiyim adamlara qarşı soyuq davranıram və də çalışıram ki, sevdiklərimlə şəklim olmasın. Özümdən asılı deyil. Keçə bilərik artıq batıl inanclar mövzusuna. Dış, buf, çıx, nevroloji. Mən rəy səsləndirmədim. Halbuki mən də bəyəndiyim rəylər olmuşdu. Hansı ki 12-ci bölümün teaserının altında daha çox yazılan rəylər ətəğa ilə bağlı olmuşdu. Hamı ətəğanı yazmışdı. Ətəğa nevroloji, ətəğa 12-ci bölüm, ətəğa sevilirsiniz, ətəğa yaxşı iş görürsünüz, ətəğa, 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 ətəğa. İndi kimlərinsə inancını mən burada sorğulayası bir insan deyiləm. Bir təfəkkürüm yox, deyim, sən niyə buna inanırsan, sən niyə ona inanırsan. Amma çox insanın qəbul elədiyi bir şeydir ki, bu ətəğa və bu tip şeylər çoxu batıl inanclardır. Və batıl inancların tarixini öyrənəndə gördüm ki, çox qədimlərə gedir. Adi bizim bu dəqiqə ölkəmizdə ən çox inanılan batıl inanc nədir? Ən çox belə qorxduğumuz, ən çox belə bizə təsir edən batıl inanc nədir? Qabağımızdan qara pişiyin keçməsi. Ya hətta adamlar belə görmüşəm, pişik burdan gələndə görür qara pişiyi gəzir. Buranı belə pişiyin qabağına keçmək istəyir. Pişiklə yarışacaqda çıxan adamlar var. O artıq beynəlxalqdır, bizdən keçibdir bütün dünyada. O da necə yaranıb? Misirdə yaranıb, hardasa bir 3000 il bundan əvvəl, bizim eradan 3000 il bundan əvvəl. Misirdə olub ilk dəfə və orada indiki kimi şey olmuyor belə pişik uğursuzdur, pişik ibnədir, pişik cındırdır belə şey olmuyor. Pişiyə pərəstiş eləyiblər. Pişikləri fironlar saraylarında saxlayıblar. Ən kasıb adamlar belə öləndə pişiklərini elə dəfn edirdilər ki, indi necə ən kasıb adamları belə görürsən, öz imkanı olmasa belə gedir elə şeylər çəkdirir ki, adi mən işləyəndə belə görürdüm. Adam var idi, evinə gəzin heç bir imkanı yoxdur, amma gedir ən bahalı kompüteri alır özünə, ən bahalı pərdədən alır. Niyə? Qonşu ilə rəqabətə girir. Qonşuda varsa deməli məndə də olmalıdır. O dövrdə də pişiklər elə idi. Pişiklər o qədər çox sevilirdi ki, pişiklər basdıran yanında qiymətli daşlar falan. Nə qədər kasıb olsan da belə idi. Və pişiklər tək-tük tapılan bir şeylər idi. Vaxt keçdikcə insanlar gördülər ki, pişiklərin sayı artır. Çünki pişiklər elə varlılardır ki, orada burada
Harda gəldi? Hər blokun altında, orada burada şeydilə balalar falan çıxır. Gördüklər bir şəkildə pişiklərimiz çoxalmağa getdi. Mart ayı gələndən sonra danışmışdı. Mart ayına girməyə. 18 plus söhbətlərə girməyə burada. Pişiklərin seks həyatına girməyə. Ayıbdır. Deməli nə olur sonra? Pişiklər get-gedə artmağa başlayır və Kristiyanlar bunu yox eləməyə çalışırlar pişiklərin müqəddəsliyini ki, bu Misirdən qalmışdı da. Deməli bunlar nə edirlər? O vaxtlarda Kristiyanlarda büyücülər, cadılar falan var idi da. Küpə girən qar deyirlər bizdə. Həmin şeylər həmişə yanında qara pişik gəzdirirdilər. Adi Şirinlər multi filmindən bilirsiniz də, Şirinlərdə Qargamelin yanında pişik, İbn Əbdən Azman var idi pişik. O düzdür qara deyildi, sarı idi. Amma ondan da belə görürük ki, həmişə cadugarların yanında bir dənə İbnə pişiyi olur. Və şayələrə görə həmin İbnə pişiklər gecə şeytana çevrilirdi. İnsanların arasında gəzirdi. Bunu cəmaət arasında şayə kimi yayırlar və bundan sonra cəmaət nə edir? Harda bir qoca qarı və yanında pişik tutdularsa, tutullar bunları, başlar asmağa, öldürməyə, asmağa, öldürməyə. Ta ki 13-cü əsrə kimi. Və bundan təsəvvür edin ki, əvvəl pişiklərə necə bir hörmət var idi və 13-cü əsrdən indiyə qədər gəlib çıxıb ki, güya pişiklər uğursuzdur. Və bütün bu yığılan məlumatların, materialların şeyidir ki, bizim ölkəmizə, bizim mentalitetimiz, müsəlmanlıq belə elə oyanmayan cadugarlığı falan qatmışıq ki, güya pişiklər belədir, pişiklər elədir. Və digər Azərbaycanda daha çox səslənən ən məşhur şeylərdən biri. Yerə duz töküldüsə dava düşəcək, qan çıxacaq yerdə. Qənd qoyurlar üstünə, şirini olsun, xoşbəxtlik olsun. Nəsiz belə şeylər, yəni başımıza gələn olub. Məndə bir dəfə oldu, yəni mən inanıram ona. Evdə duz yerə töküldü. Papaz adda inanır da belə şeylərə də. Papa dedi ki, get bəs qənd gətir qoy üstünə. Mən demə boş şeydir də. Qənd gətir qoy üstünə, dedim boş şeydir. Qənd gətir qoy, boş şeydir, dalaşdıq axırda. Və batil nazarın nə qədər doğru olduğu ortaya çıxdı. Dünyanın ən qeyri-adi və ən qəribə bir dənə batil inancı var Kenyada, Naomi-də. Deməli, burada cavan oğlanlar belə inanırlar ki, 60-65 yaşına çatmış qoca nənələrlə cinsi əlaqəyə girəndə bütün xəstəliklərdən təmizlənirlər və təmiz paklanırlar. Yəni, orada axşamlar 60-65 yaşını geçmiş heç bir qoca nənə küçədə gəzə bilmir. Axmaq bir şeydir, yəni necə belə inanasan ki, hörümçə tor bağlayıb artıq. Və artıq nənələrdə necə bir şey yaranır. Fight Club-a baxmısınız da, döyüş klubu. Özləri üçün yaradırlar da döyüşürlər. Elə nənələr bir Fight Club kimi bir şey yaradıb orada. Baxdım videosunda, nənələr küçə döyüşləri öyrənirlər. Bir-birlərini belə həyətdə, belə məhəllələrdə də dayanırlar. Əvvəl gündə bir dəfə olurdusa bu, indi 2 aydan bir, 3 aydan bir artıq oğlanlar qorxurlar. Cumurlar nənələrin üstünə, nənələrin hamısının içindən bursiya çıxırdı. Belə mındar edirlər uşaqların hamısını. Ata anam tarixindən bilmirəm. Bunun ağa titulunda olan başqa biri ilə davası düşüb. Vurub ətəliyib də. Vurub ətəliyib. Bütün dindarlar və izləyən müsəlmanlar, möminlər söyüş atəşinə tozalamızdır. Yox, əsl tema nədir? Sümükləri başlayıb əriməyə falan, yəni yatan xəstəsi olub da, ona görə də deyirlər ki, ət kimi olub. Biz bilmirik bunu, izləyicilərdən yəqin varsa bildirsin bizə, məlumatımız olsun da cahil qalmayaq. Nə vaxtdan olubdu yəni bunu insanlar müqəddəs baxıblar, onun türbəsi falan tikilibdi, insanlar yeyiblər, nəsə bir bağlayıblar ora, nəsə istəyiblər. Yəni mənə qəribə gəldi oradan, ağac falan görürük, filmlərdə falan da görürük, ağaclar falan olur, deyə bağlayırlar belə nəsə istəyiblər, bu boyda dəsmalı. Biz deyirik ya belə, bizə qəribə gəyə inanmırıq, adi biz Şəkiyə gedəndə yadımıza gəlir, dedilər ki, daşa nəmi qəpiyi atsan, qəpiyi orada yapışıb qalırsa, yenə də insanın içində ümid var, ümid saxlayır insanı, nəsə bir arzusu olursa, düzdür, bizi təbii ki, ayaqda tutan həmin ümidlərimizdir. Ona görə də istər-istəməz, ümidlərə görə o batil inanclara inanırıq biz, az da olsa. Sadəcə o mövzunun axırına çıxmaq istəyirəm. Gördüyü bizdə o qədər hamı cahildir, heç birimizin məlumatı yoxdur. Ona görə bir izləyicilərdən istəyirəm ki, bu mövzunun dərinliyini bizə başa salsınlar, kommentlərdə yazsınlar. Gördükləri və başlarına gələn inandıqları ən gülməli, ən qeyri-adi, batil inancları bizlə paylaşsınlar. Üçüncü olaraq da heç nə, öpürəm hamınızı, sağ olun. Və keçirik artıq bizim qonağımız olan hissəyə. Bizdən izləyicilər istəmişdilər ki, rap ilə bağlı bir söhbət edin, rap musiqisi ilə bağlı. Və fikirləşdik ki, rap musiqisində hal-hazırda son dövrlər dəbdə olan kimdir? Öz treklərlə daha çox partladan kimdir və həmin adam getdiyi tapdıq və onu sizin üçün sırf nevroloji izləyiciləri üçün onun əlaqə saxladıq və onu bura gətirdik və son dövrlər rap adı altında paylaşılan videolara əsl rapperlərin, əsl rapi yaşayıb yaradanların fikri nədir, mövqeyi nədir, onları sizin üçün burada hamısını aydınlaşdıracaq. Alo, salam, narahat eləmirəm. İzləyicilərimiz rap barəsində bir söhbət eşitmək istəyir. Yəqin ki, bu barədə sənin söhbət eləmək daha maraqlı olardı. Haradasa yarım saat vaxtı alacaq, çox yox. Necə? Buradasan artıq? İncəşənət Universitetinin qabağında. Gözdə 2 dəqiqə oradayım. Kamikaze, biz Los Angeles'ler, biz Los Angeles'ler.
biz ah zəncilər, lənətə gəlmiş ah zəncilər. Bugünkü qonağımız əvvəldən çox şey görürdünüz, amma son dövrlərdə rapin Azərbaycanda çox sakitləşdiyi və əsl rapə ehtiyac olan bir vaxtda öz çıxartdığı trekləri ilə bir partlayış yaradan Əslixandır. Əslixan, nəyəsə deyək. Xoş gəlmisən. Sağ olun, xoş çox sağ ol, dəvətimizi qəbul elədin, gəldin bizə qonaq. Sevə-sevə. Çox sevərək, dinləyirik səni, izləyirik. Səmimi bir şey açıq deyim ki sənə, kəllə-kəlliyədən qabaq mən səni tanımırdım. Çox adam oradan sonra gəlir. Yox, bizdə qulaq asan uşaqlar var idi 1-2 nəfər. Deyirdilər Əslixan, deməklər Gəncəri. Həmən də bir ön yargı yaranmışdı, çünki avtomatik biz rayonlara elə öyrəşmişik ki, hamının ləhcəsi olur falan. Demək istəyirəm ki, gələcəm, gedəcəm, belə rep deyir. Ona görə yəni həvəsim olmurdu açıqcası. Ön yargı var idi. Əslində çox pis bir şeydir o. Girib qulaq asmır. Hə, kəllə-kəlliyə də girib baxandan sonra dedim, "Vau!" Wow! Çünki həm kəllə-kəlliyə, həm də ondan əvvəl Eon Liqa var idi. Onu da izləyirdim mən. İkisini də götürəndə mən ən ləzzətli olan iki battle-dan biri olmuşdu. Biri sən olan, buzun olan olmuşdu. Bir də Eon Liqada de facto ilə Omen'in battle olmuşdu. Çox ləzzət eləmişdi. Bundan sonra avtomatik başladım sən treklərinə qulaq asmağa. Onlar trekinə qulaq asdım. Notondan oxuduğumuz dəfin mərasiminə qulaq astım. Sonra yadına düşdü ki, əvvəl Pastırla da bir trek olubdu. Bəli. Ha, dedim, onda doğrudan da bu insanlar əvvəldən başlayıblar səviyyəli işlər görməyə. Sadəcə mən gec kəşf eləmişəm bunları. Və ona görə sənə bir sual verəcəydim ondan bağlı ki, niyə indi, yəni mənim kimi insanlar kəllə-kəlliyədən sonra başladılar məsələn Əslixanı kəşf eləməyə, əvvəl niyə qulaq asmırdılar? Ya əvvəl Əslixan işlərinə daha professional yanaşmırdı mı, ya sonradan daha tarı bir işlər gördü? Ya repdə dediyim kimi buna ehtiyac var idi. Siz necə? Mən bəlkə çox adama gülməli gələcək, amma mən biraz qismətə filan inanan adamam da, yəni. Yaxşı yerə düşdü. Çünki bilirsən necə? Məsələn, mən indi çəkdiyim əziyyətlərdən daha çox əziyyətləri əvvəllər çəkmişdim. Məsələn, Oldrap yaranandan Rəhman Atəşlə biz bir də o qədər əziyyətlər çəkmişdik ki, müəyyən bir underground kütləyə gedib çatırdı, oradan nəyə çatmırdı. Amma bizim belə deyək, həmin o bundan qabaqki iki albomum da eyni məqsəddi, eyni hədəflərə vurur. Hal-hazırda da həmin şeydir. Sadəcə olaraq indi bu qabarıq şəkildə oldu. Düzdür. Yaş keçdikcə də mən 5 il bundan qabaq yazdığımdan indi yazdığım şey üst-üstə gəlmir. Yəni məsələn sən bu universiteti qutarandan sonra gedib hardasa bir aparıcı işləyəndə sən indiki kimi olmayacaqsan da, orada daha professional olacaqsan. Belə deyək də insan yaş ötdükcə, bu işlə dayanmadan məşğul olduqca həm təkmilləşir burada. Bəlkə o təkmilləşməyin bir təsiri idi, bəlkə bir boşluq yaranmışdı, onunla bağlı idi, bilmirəm. Amma yəni belə deyək, hamı deyir ki, abi kəllə-kəllədən çıxdı və yaxud da onlar layihəsində də məsəl üçün ha bu belə şey elədi. Yəni girib 2013-cü, 2012-ci ildə elədiyimiz layihələrə baxsaq, yenə həmin mövzulardır, yenə həmin şeylərdir. Sadəcə olaraq o əvvəllər beatmaker yox idi, əvvəllər daha güclü klipmaker yox idi. Düzdür, o dövr üçün Rəhman Firqatoğlu ilə işləyirdik. Həmin dövrdə 2012-2013-cü illərdə bizim elə bir klipmakerimiz yox idi. Yəni onda da respublika səviyyəsində işlər verirdik. Sonra belə deyək, Elvindən çoxdan tanışlığımız var idi Natonla. Bu layihəti kəllə-kəllədən qabaq bizim bu albomumuz var idi. Yəni bu mənim bu brand albomu, Natonun albomu. İkisini qarışdırdıq. Hər ikisi də ayrı-ayrı birazdan tam açıqlaması veriləcək albomların. Plus albomların hələ çox trekləri də var. İkimizin birləşdirdiyi 2 Gladiator albomu da var. Yəni bu da. onun da albomu var ayrıca mənim də. Bu 3 dənə albomu elə bil ki ilin axırına qədər aparıb çatdıracaq. Elə bil ki mənim solo layihələrimdir. Natonla mənim ikimizindir. Bir də Natonun solo layihələri olan albomdur. Məsəl üçün Fərman Bəşirli kimi canavar bizim dostumuz, qardaşımızdır. Beatmaker Yüzbek kimi, Naton kimi. Və məsəl üçün Fərmanın da bundan 2-3 il bundan qabaq işlədiyi layihələrə bax. Bizim də o tam o deyil. Elə bil tam dördümüz də belə yetişmiş vəziyyətdə olanda dördümüz birləşdik. Getdiyi birinci klipləri Türkiyədə işlədik. Gəldik bura və təbii ki kəllə-kəllənin o layihənin mənim üzə çıxmağımda çox böyük rolu olub. Təşkilatçılarına və belə deyək də oradakı iştirakçılara uğurlar arzulayıram. Təşkilatçılara da minnətdaram. Əslində bizim ora belə yekə başlıq kimi çıxmasın. Çıxmaq fikrimiz yox idi. Sadəcə olaraq bu RC Rəhman Atəşlə danışmağına görə olan bir şeydi. Rəhman Atəşlə hər dəfə nəyə görə deyirəm? 2012-ci ildən bu yana bizim qurduğumuz bir ssenari var. Bu günə qədər də həmin sujet xətti üstündə gedirik və nə qədər ki biz varıq, bu rep var, biz bu işlə məşğuluq elə də olacaq. Qaraçı belə. Səndə treklərdə görülməyən, sən ifadə eləmədiyin nələr var Azərbaycan incəsənətində? Səni çox narahat eləyir. Ya deyilə biləcək şeylərdən. Yox, incəsənətdən deyilə biləcək şeyləri çox rahatçılıqla deyirəm və deyəndə də heç kimi təhqir eləmirəm. Yəni Azərbaycan konstitusiyasının qanunları da var. Mənim tənqid etmək kimi azad Azərbaycanın azad vətəndaşı kimi mənim tənqid etmək hüquqlarım var. Və məndə
o hüquqları düzgün şəkildə icra eləyirəm. Heç kimi təhqir eləmirəm, heç kimi aşağılamıram. Hətta mənim tənqid etdiklərim bəziləri çıxıb efirdə milyonların qabağında bir-birlərinə qarşı təhqir edici filan da. Yəni belə oturursan, baxırsan, bu elə bir şeydir ki, biz nə qədər free olsaq da, azad olsaq da, bizim bir ailə şeyimiz vardı. Bax elə sən özündən götürmə. Oturmusan evdə ailənlə, baxırsan da televizor. Orda hansısa bir biabırçılıq olur. Məsələn Space-də o yaxınlarda şeylər olub. Çox belə soyuş nazatla. Bax atomla oturmusan, baxırsan velişə. Bax free giyinən uşaqlarıq da belə tam nə bilim IQ, MQ mənə çatmırdı. O hansı IQ-dur ki, o şeyi normal qarşılayasan. Nədir? Utanmayasan atomun yanında. Adi Amerikada yaşayan adamın da bir kompleksi var. Yəni onların azadlıqları, onların həyata baxışı tam başqa cürdür. Bizim tam başqa cürdür. Onların da özünə məxsus bir kompleksi, utandıqları, ayıb saydıqları bir şeylər var. Bizim də. Biz bu cür formalaşmışıq. Belədir və sən burada buna uyğun eləməlisən. Bax Murad Arifin verilişinə getmişəm. Çox tənqid edən adamlar var da. Girib sonra nəyə baxdım? Bütün o reperlərə, Azərbaycan repində nə qədər adamlar var idi. Hamısına girib baxıram, hamını tənqid edirlər. Bu məsəl üçün kitabdan danışmışam. Mən 2 dənə azərbaycanlı yazıcıdan danışmışam. Dedektiv çevrəmdə qardaş zorla deyir ki, 4 dənə də xarici yazıcının adını çəkmişəm. Məsələn Dale Carnegie, Ernest Hemingway, Sigmund Freud, Hegel. Mən özüm orada qəsdən fişka buraxdım ki, Hegelin ruh fəlsəfəsi psixoloji problemləri olan adamlardan danışır. Yəni ateizmdən heç adiyyatı yox. Güya onun yazdığı o ruh fəlsəfəsi ateizmə aparır. O internet ziyalıları var idi, ya girib danışanlar. Elxan Elatlını linç elədilər ki, mən onu oxuyuram. Məni və onun oxucularını hamında linç elədilər ki, Elxan Elatlı kim olub ki, səviyyəsiz bir yazıçıdır, onu oxuyan da səviyyəsizdir. Başa düşdünmü? Yəni bir sənə tər elə dovlar var idi. Başa düşdün? Yox, sən madəm ki o qədər ziyalısan, artıq Elxan Elatlını bəyənməyəcək qədər beynin fışqırırsa, sən mütləq Hegeldən xəbərin var. Və Hegelin ruh fəlsəfəsi nədən danışır? Ondan da xəbərin var. Oradakı səhvimi tutardın da. Bir sənə də elə bir qızlara zada kimlərəsə özünü göstərmək üçün girirlər kommentlərdə danışırlar da. Özümə neçə xiyar olub da elə duru danışır. Nömrəmi atıram promo. Biz elə tərbiyə görməmişik gəncəsindən bu yana qədər ki, monitor arxasında artıq əksik danışmaq. Nəsə kimsə deyir, promo nömrəmi atıram ki, zəhmət olmasa zəng elə görək ki, üzümə deyirəm çatır denə. Nə çətin bir şeydir qardaş. Bax rəsmi profilimdə nömrəm var. Yazılıb bizimlə əlaqə. Rəsmi profildir. Gir mesaj yaz nə bilim nə. Yəni biz necə tapdıq? Bir dənə girdik orada. Sən soxmaq istəmirsən? Gəl yaz tap zəng elə denəndə. Hə də niyə özünü qızlara kiməsə göstərirsən orada bomba görünürsən. O qədər bekar adamlardılar. Bütün Azərbaycanın səhifələrini özlərini tağ ediblər. Giriblər fərqi yoxdur. Kim istəyir ulduz olsun, yaxşı olsun, nə bilim nə. Ay Mübariz İbrahimov eləşdirən adamlar var da. Yəni nə deyim də. Biz nə ilə nəsə məşğul oluruq heç olmaz. Sağ nə bilim evimizə çörə yaparıq. Nə ilə isə məşğul oluruq. Yəqin ki güman edirəm ki bizim elədiyimiz şeylər kimlərinsə ya zövqünə oxşuyur, ya nə bilim nəsə nəticə çıxarır. Bəlkə də nəsə maarifləndirici bir şey ötürürük. Ən azından yəni bir 50 ildən sonra nəvəmizə danışacaq bir şeyimiz var ki biz nə ilə isə məşğul olurduq. Da başa düşdünmü? Onlar prosto nə idi? Biz bütün gün oturub cəmaata komment yazırdıq nə deyəcəklər. Nə mən o çatdım. Biz baxırıq filmlərə ki tamam bu ixtisasa aid olmayan insanlar gəlir filmlər çəkirlər, filmlərə çəkilirlər, teatrda işləyirlər və gördükləri işdə bildir. Sənin ixtisasın rapdir və baxırsan ki, rap adı altında çıxarılan şeylər var. Hansı ki, yəni də belə də açıq deyir, məşaplardır. Çıxarırlar və bu partlayır. Bu səni məncə daha çox içdən yandırar. Əslixan həmin ərəfədə, həmin dövrdə nə hiss elədi, nə içinə söyməyə mi gəldi, nə gəldi? Yəni bax, öz sözüm kimi deməyəcəm. Mənim rəqibim, hörmətli rəqibim, yəni Buz, ondan bir dənə status görmüşdüm, çox ləzzət eləmişdi. Yəni onların elədiyi, yəni bilirsən, ad da deyil, poxdur. Yəni başa düşdün, musiqili pox. Eləyirsən, okey, adını qoy, nə bilim, çorab qoy, nə istəsən qoy da, mötərzənin içində rep yazır. İndi yeni bir şey eləyiblər. Okey, alqışlar. Eləyin, adını nə bilim, nəsə qoyun da. Başa düşdünmü? Pox qoymayın, başqa şey qoyun. Amma rep qoymayın da, qaqaş rep elə deyil. 20 milyon baxış yığırsınız, xaricdən girəndə az rep yazır, baxır bu dırmıqlar çıxır. Onsuz da bir sən necə, mən həmişə deyirəm, bunlar müvəqqəti şeylərdir. Başa düşdün, bir dənə gəlirlər, söylə, nə bilim, tənqid oluna şey olurlar, bir anlıq, getdi, qutardı. Bu, məsəl üçün, OKB-nin və yaxud ekspertin və yaxud pastorin 5 il bundan qabaqki proyekti, məsəl üçün, Ercinin olsun, Mad Bro, məsəl üçün də belə deyim də sənə, buranın, məsəl üçün, bu adam tarixə düşür. Oturur, azrib dinləyicisi, 5 il bundan qabaqki trekində Qaraqan olsun və yaxud hostun köhnə, oturub qulaq asırlar. Bu dırmıqlara isə 5 aydan sonra heç kim qulaq asmır, bir anlıq partlayırlar, so, mən inanmıram ki, kimsə düzdür, həmin ərəfədə, kimlərsə maşında, nə bilim, belə deyək də, fame, qeydirmə fame. O bir anlıq gəlir, belə gedir, sonra da yoxa çıxıb gedirlər. Yəni orada dinləyici üçün heç nə verməyib. Yəni nə düzəməli musiqi zövqü. Nə bilsən, bir də maşaplarda nə çatmır. Qardaş, bu maşapların yiyələri var, bu mahnıları oxuyurlar. Gör nə qədər aciz adamsan ki, götürürsən 10 dənə bundan qabaq kimsə partlatmış adamların ən fışqalı yerlərini, qoyursan ora, özün partladır.
qaldırsın. O adam o mahnının bir dənə o yeri üçün 3 dəqiqəlik mahnı yazıb. 3 dəqiqəlik mahnında bəlkə 3 ay, 6 ay, 1 il can verib, nə qədər pul töküb, o mahnı çıxardıb. Sonra bir dənə də biri gəlir, götürür o 4 sətir ən partadan yerini götürür, qoyur, yığır, bu lap ulduz olur. Yəni necə bir təlif haqqı yoxdur, bu lap bir məhkəməyə verən yoxdur. Yəni o boyda əziyyət çəkəsən, nə bilim, neyniyəsən, 2 nəfər durur ki, maşa baxırıq, zamanı bu. Yəni onlar da elə müvəqqəti şeydir. Yəni bizən əksinə həmin o mahnıların yiyələri yoxdur, onlara xeyirdir. Onların mahnıları yad olunur, bunlar isə o peşqalar olur, belə aparıcı bir şeydə, başa düşdünmü? Nə isə xatırlatdılar, vəsə. Yəni mən inanmıram ki, elə şeyi eləyən adam 10 ildən sonra çıxıb hansısa bir ciddi bir əhatənin içində desin ki, mən falan sənəti göstərmişəm. O mümkündür. Ya da ki, onu qəbul eləməyəcəklər. Düzdür, hər sahədə müəyyən kütlə var. Yəni düzgün düşünə biləndə, düşünə bilməyəndə, tənqid edəndə, təhqir edəndə hər cürəsi olur. Okay. Amma yəni deyirəm, bir reperin 100 minlik işi, həqiqi işi. Onu sən 10 il sonra da götürüb qulaq asa bilərsən. Amma belə işə sən heç vaxt qulaq asa bilməzsən. Mən bilirəm ki, bu real göstərici. Mən reper statusunu almışam. Yəni gəlib müəyyən bir yerə çatmışam. Amma o bir sən nə təbii şeydir? Təsəvvür elə. Nə bilmək, onu sən toyva çağırarsan, yəni onu. Çağırırlar toyva. Yəni bir dənə söz deyim, onlar partlatmışdılar. İndi isə təzəcə 5 ay, 6 ay bundan qabaq olardı da, elə deyilmi? Mən məsəl üçün o eşitmirəm. Hardasa, necəsə və yaxud kimsə onların bir sözünü, statusu yazan adam görməmiş. Adi bir dənə uşaq bir dənə məsəl üçün bir normal bir söz işlətsin. Az repdə, yəni amatörlərdən ha. Tutarlı sözdürsə bir də baxırsan onun statuslarda zətdə görürsən. Yəni var işləmək, başa düşdünmü? Var başqa tema yoxdur səncə. Allah. Yəni ki, hardasa qabağıma da çıxsalar mən onu deyəcəm ki, tamam yəni bu partlayış zat əla, elədiyiniz iş də əla, gözəl. Biz girib rep yazanda ora wine, mind zat yazmırıq ki də. Yəni və yaxud da ora meyxana, nəm, hər kəsin öz işi var da. Biz ölkədə o zəif tənqid mədəniyyəti. Qəbul eləmir kimsə tənqidi ki, o düzgün tənqid deyil. Bəlkə tənqid sənin yaxşılığına görə. Dünənləri mənə deyir, salam əleykum Əslixan. Mən girib məsələn mesajı oxuyuram. Mən girib düzdür 12000 plus SMS hamısını oxumuram. Qabağıma kim çıxdı, nə çıxdı? Girirəm baxıram görüm nə deyir. Girib baxıram orada. Məsələn adam yazıb ki, Əslixan, mən sənə bir dənə irad tutmaq istəyirəm, səhv anlama, yanlış amma. Çox ləzzət elədi. Adam məndə mədəni şəkildə deyir, sənin bu işin, bu işin, bu işin bombaydı, amma bu işin bu yaxşı deyil idi. Niyə görə? Budur sənin səbəbində eləyir. Bir izləyici kimi mənim baxışımla belə görürəm. Yəni belə şeyləri məsəl üçün mənim kimi düşünən adamlardan çoxdursa belə şeyi nəzərə alsan, sən daha keyfiyyətli iş verərsən ortaya. Belə şeylər deyirlər. Adama ləzzət eləyir ki, adam səni düzgün şəkildə sənin səhvini sənə izah eləyir. Öz baxışın və hörmətlə adamı da alqışlayırsan ki, çox sağ ol qardaş. Allah səndən razı olsun. Bilirsən ki, sənin yaxşılığına görə deyil. Bizə də yazırlar elə şeylər. Bir də görsən özümün belə görmədiyim səhvləri konkret şey deyir ki, bax falan yerdə falan şey var. Bunu yəni demirə, səhvdir, səhvdir, səhvdir. Düzəltsən, belə eləsən çox yaxşı olar. Bizim heç olmasa bəzi yerlərdə tənqid eləyəndə nəyəsə çatır ki sözümüz. Deyirik ki, bu adam bu sənət üzrə, aktyorluq ixtisası üzrə təhsilsizdir. Bu adam rejissorluq, məsəl üçün digər muğamdır falan. Hamısı bizim o biz korpusda təhsil kimi verirlər. Amma repdə o yoxdur deyə. Repdə sırf küçəməli, hip-hop küçəməli. Ya bu rep musiqisi zaten alternativ bir musiqidir. Yəni sən məsəl üçün repin içində muğamdan istifadə edə bilərsən. Məsələn muğam elementlərindən, rockdan da istifadə edə bilərsən, pop elementlərindən istifadə edə bilərsən, bir vokalistdən də istifadə edə bilərsən. Hər şey istifadə edə bilərsən yəni. Yəni alternativ bir musiqi janrıdır. İstəyirsən nə vaxtsa olsun elə. Sırf özün olmayasın, repin bir məktəbi olsun gələcəkdə. Amerikada olsun, sonra Azərbaycana gəlsin, lap burada olsun, burada yaransın. Dünyanın bütün musiqi platformalarını qapan bu dəqiqə rep musiqisidir. Ən güclü prodüserlər reperlərdir. Yəni bu məsələn Dr. Dre də bir dənə adını çəkirəm fürsə. Həm də adam kimlərə işlər verib, nə edib? Yəni bütün popçulardan ən böyük, yəni Rihannaları, Beyoncéları zədə hamı oradan keçib də. Timbaland olsun. Mənə elə gəlir ki, bunlar heç birisi musiqi təhsili almayıb. Bu xüsusi istedad tələb edən bir şeydir və özü özünü azad, sərbəst şəkildə özü özünü yetişdirir. Yəni mən səhər saat 9-da dərsə gəlim, bu gün refin dördlük necə yazılır o öyrənəcəyi zat elə bir şey yoxdur. O içindən gələn bir şeydir. Ritm üstünə yazırsan və İki dərsimiz freestyle. Hə, məsəl üçün pop musiqisi elə bir şeydir ki, sən orada müəyyən səsə qalxmalısan. Məsəl üçün repdə elə bir şey olur. Bu fakt görürsən ki, burada xaricdir də. Eminemdə olur məsəl üçün elə bir şey. Elə qəsdən özü S-dən çıxıb S-ə qayıtmaqda. O daha da möhtəşəm alınır. Başa düşdünmü? Amma sən onu gətirib elə bir səhvi estrada musiqisində, pop musiqisində eləsən, o böyük bir yanlış kimi çıxacaq. Yəni bir reper musiqi savadı olsa, təhsili olsa, çox mütaliə etmiş olsa, özünə xeyir. O işini daha gözəl şəkildə göstərə biləcək, sərgiləyə biləcək. Amma sırf sehri burdadır da, başa düşdün? Mən şəxsən not tanımıram, amma çoxu nəqarətlərimi çoxuma özüm bəstələmişəm. Yəni ağzımdan mızıldana mızıldana. Yəni məsəl üçün Yüzbek oturur, yığır, deyirəm bax burasını kəs belə elə, belə elə, belə elə. Orda belə deyək də bitin layihəti var. Məsəl üçün bir-bir baxıram bu hansı səsdir, bu hansı səsdir. Sonra onları götürüb qoymaqsa izah olunan bir şey deyil də, başa hiss eləməlisən bunu. Azadlıq var, sən çıx hansı mövzuda istəyirsən dinə. Ürəyin hansı mövzuda istəyirsən üsyanını bildir, oyanmın. Amma bir fərd olaraq, məsəl
məsəl üçün mən bir reperəm. Mənim özümə məxsus çərçivələrim var, amma sırf o rep janr var ha, orada hamı var da, yəni başa düşdünmü? Onda elə bir çərçivə yox olmayıb indiyə qədər. Olan da şeydir. Məsəl üçün bir muğam dərsinə gəlib düzgün şəkildə muğam oxuyur, gedir. Bir də var, professional olaraq baxacaqsan ki, hər bir şeyi mükəmməl şəkildə eləyir. Dördlükləri super. Heç bir səhvi yoxdur, sehir yoxdur. Mənə elə gəlir ki, bu çərçivəyə düşsə sehri gedəcək. O əsas enerji ilə asılı olan bir şeydir. Adi bir sözü sən o elə bir deyə bilərsən ki, o elə bir enerjini ötürə bilərsən ki, dinləyicin o eləsin, çöndərsin ora, bir də qulaq assın. Kəllə-kəlləyə də bax, o çox təsir elədi. Çünki yəni bu belə zəif yazmamış. Sadəcə enerjini ötürə bilmədi. Mən onu deyirəm də, ona görə hörmət edirəm ki, o savadlı bir reperdir. Ola bilər nələrisə düzgün sərgiləyə bilməsin. Savadlı bir adam idi və mən hər adamdan da çıxmazdım bəs. Bətla, mən onu əvvəlcədən tanıyırdım. Onun yazdığı tam qüsursuz dördlüklər, gözəl pançları var idi. Sadəcə olaraq enerji söhbəti var. Məsəl üçün mənim özüm ancaq panca işləyirdim orada. Və şov. Yəni biri var artistlik eləyəsən şov, biri də var o eləyəcəyin şeyi təqdim eləmək var da. Məsəl üçün mən telefon satıram sənə. Biri var ki, neçədir soruşsan, məsələn də 1000 manat ala, 1000 manat. Başa düşdün? Biri də var ki, bilirsən nəyə görə 1000 manatdır? Başlayırsan bunu belə. Olduğu şeyləri həqiqətən onu sevdirirsən də, nə çətin şeydir ki də, başa düşdünmü? Mən də o elədiyim şeyi kimdən necə gəlirsə elə elədim. Şov. Artist olsam, artistlik eləsəm, o şey alınmayacaq. Bu yalanla eləyirsən. Çünki bu iş yalanı, yalançılığı sevmir. Başa düşdünmü? Elədin promo yandırırsan tezliklə. Gəldi elə bir bizim sənətə çıxdı. Bizim müəllimimiz həmişə deyir ki bizə, nəsə bir iş görürsən, rol oynayırsan, özün inanmalısan elə deyir. Məsəl... Ki o izləyici də inansın. Bəli, bəli. Bax səndə də elə bir şeydir. Özün inandın, artistliyi eləmədin. Partlatmaq üçün bəhanə axtarmırsan. Mən belə eləyim, bu partlasın və yaxud da belə eləyim. Sadəcə enerji ilə asılı olan şeydir. Həmişə demişəm. Uşaqlar deyir ki, sən başın xarabdır da, bu nə deməkdir? Bəzən çox xırda şeylərə alınıram. Məsəl üçün bəzi batil inanclar var da, məsəl çox adam qınayır məni, o şeylərə həmişə diqqət eləyirəm. Kiminsə göz gəlir, nəfsi gəlir. Zaba Allah haqqı belə şeyləri ciddiyə alıram həqiqətən. Biz ayrıstıqdan mən danışdığım mövzudur. Sırf Azərbaycanda deyəndə onun batil inanclar nəyə inanır? Bir də şeydir, mən nədən qorxuram? Bax, yaxşı başlamısan da, onlar var da, mərasim var. Bakıda bomba da sevdiyim treklərdən biri deyil. Sonra olar mı sənsiz düzün deyim? Yox, bilirəm. İndi bir dənə şey deyim. Aa, bu çox bomba şeydir. Çox adam mənə deyir ki, sən niyə belə kommersiya işləyirsən də? Mənə pul qazandıran, mənə klublara, plaja filan, nə bilim, harasa ağırsa aparan kommersiyadır. Başa düşdün? O mahnılardır. Yəni o olar mı sənsiz mahnısı sənə kommersiya verdi? Bəli. Yəni o mahnı bahalı maşınlarda, bahalı insanların qulaqlarında və konsert verdim. Konsertə gələn adamlar olarımını oxuyan adamlar idi. Gedirəm mən özüm birinci dəfə onu çıxıb oxuyanda şoka düşdüm ki, hamı əzbər oxuyur. Başa düşdün? Yəni bunu istəyirlər. Mən bunu eləyirəm. Belə battle deyirsən, battle-ıma bax. Rap deyirsən, sənin rap texnikası hər cürə şeyin öhdəsindən gəlir. Kommersiyanı da ona görə işləyirəm ki, mən gedim başqa işlə məşğul olmayım. Bu rapdən özüm işlədiyim bu işlə pulu qazanım və mən burdan pulu qazanmasam, mən bu rapi yaşada bilmərəm. Və yenə var. İndi bir dənə regi var işləyirəm. Sonra bir dənə də kommersiya var. Bax bu yaya 2 dənə də kommersiyam var. İşləyəcəm. Bunlar məni kluba və yaxud da hansısa pula aparır məni. Başa düşdün? Mən oradan qazandığım pulla da sağlam rapimi eləyə bilirəm. Mən arendamı verib studiyamı ayaq saxlaya bilirik. Nə bilim, hər şeydə başa düşdün? Amma mən underground bir proyekt Bakıda bomba. Mənə heç nə qazandırmır. Bizə heç nə. O sadəcə olaraq belə deyək, respekt qazandırır. Bir də bizim sevdiyimiz şeydir. Başa düşdünmü? Özüm həzz alıram, qoyuram. Bir də dinləyicilər var. Biri Gəncədədir, biri Naxçıvandadır, biri hardadır. Heç konsertə, heç nəyə gəlmir də. Prosto o adamlar səhər-səhər qulaq asanda naushnik qulağına taxıb, məsəl üçün dərsə gedəndə, nə edəndə onu taxır həzz almaq üçündür. Bu elə bir şeydir. Amma pul gətirən proyekt deyil. Underground rap heç vaxt pul gətirmir. Yəni burada pul gətirmir. Düzdür, bu iTunes, Spotify falan, nə bilim, orada da yəni bu dəqiqə soruşsan 1000 dənə dinləyicinin onunda hesab yoxdur ki, girsin məsəl üçün orada sənə 1 dollar versin, sənin treki var alsın. Başa düşdünmü? Fark elə şeylər var. Sonra kompleksli dinləyicilər var. Məsəl üçün onlar çıxış elədiyimiz yerlərə hamısı gələ bilmirlər. Və yaxud da konsert verirsən, o konsertə məsəl üçün kompleksli adamlar gəlir və yaxud o cəmaat bura gəlmir, burdan ora. Özdə neçə illər biraz rep bu vəziyyətə gəlməmişdi də, belə qabarıq olmamışdı. Artıq cəmaatın özü istəyir də, yəni təkcə biz yox, başqa adamlardan da iş tələb eləyirlər. Yəni Azrepin başqa nümayəndələrindən də dinləyicilər səhifələrinə girib yazırlar ki, artıq baxırsan ki, ehtiyac var da, verin, iş verin. Yəni artıq rep həqiqətən də qabarmağa başlayıb. Hələ düzdür, bizim istədiyimiz kimi deyil, bizim gördüyümüz yerdə deyil rep. Çünki bu artıq biznesə çevrilməlidir. Bax, bizim rep niyə güclüdür bilirsən? Təsəvvür elə, sən oxumayan tələbəsən də, heç dərs oxumursan. Ən azından psixoloji sənə belə bir təsir var. Sən oxumasan da, sənin böyründə oturan məktəbdə oxuyursuz 8-də, 7-də. Nizamidən, Füzulidən, nə bilim, Sabirdən bir şeiri sənin sinif yoldaşın çıxır oxuyur. O cürə mürəkkəb bir ədəbiyyatı sənin özün əzbərləməsən də sənin şuur altın eşidir. Sən artıq şeiriyyat eşidəndə mütləq mürəkkəb bir şey axtarsan. Sən artıq belə deyək, bu cəmiyyət o qədər mürəkkəb şeiriyyatla görüb götürüb ki, ona görə buranın reperləri də o qədər yaxşı olmalıdılar ki, o cürə mürəkkəb
məktəb ədəbiyyatının içindən çıxıb gələn dinləyiciyə özünü sevdirə bilsin. Mən bir sual verə bilərəm. Hacı. Nə bəyəndiniz Nəsimi Füzuli Nizami-nə? Bəs niyə Azərbaycanda repsizlər bir sizin mürəkkəb axtarırlar? Nəsiminin, Füzulinin və yaxud da digər şairlərin, qəzəlin götürüb rep şəklində salınırlar? Ondan kim istifadə edə bilər? Rapper olmayan bir adam. Bir dənə albom işləsənsə bir rapper yorulub da illərdir yazır. Girsin Azərbaycan ədəbi şeirlərdən, oradan nəsə bir şeylər çıxarsın, yenilik eləsin. Məsəl üçün, Rüstəm var ruh. Çox gözəl də alınır, Ramiz Rövşənin deyəsən şeirlərindən eləyirdi. O adam artıq yaşlanıb eləyəcəyini eləyib. İstəyir ki, o həmin şeirlərdə, məsələn, qatışdırıb trap janrında şeylər eləsin. Və çox da gözəl alınırdı. Şoka düşürdüm ki, o bu Ramiz Rövşənin şeiridir, haqqı. Başa düşdünmü? Bu necə maraqlı çıxır musiqili. Bu günün reperləri və belə deyək, o vaxtın Sabirləri, Nəsimiləri idi də, başa düşdünmü? Mən demirəm ha, o biz onlardan artığı falan filan. Prosto belə deyək də, əgər bir adam yazıb yaradırsa, özü eləsin də bu günə uyğun olaraq Nəsimi olsun, Sabir olsun. Yəni deyirəm, sabah sonu mən də götürərəm Sabirdən və yaxud da nə bilim hansısa bir ikiliyi götürərəm, ondan istifadə edərəm. Nəqarətimdənmi, versumun girişindənmi, hardasa. Amma sırf onun bütün adamın yazıb yaratdığı götür ədəbiyyatı, səni çevir mahnıya, adam da ölüb, kimə təhlif verəsən? Mən partlatmışam, sənin pulunu kimə verim, başa düşdünmü? Özdə o şeirlərin mən çoxunu eşələmişəm. 99% rep kimi istifadə eləmək olmur. Məsəl üçün, sən onu deyirsən, mütləq ya hansısa hecaları ixtisar olunmalıdır, ya da hansısa heca əlavə eləməlisən. Həmin hecanı ixtisar və yaxud əlavə eləyəndə, nəyisə dəyişiklik eləyəndə, mən ona hörmətsizlik etmiş edirəm. Ki, yəni fərz elə, sən oturub bir şey yazmısan, sən ölmüsən, bir sənin götürüb yazdığın şeyi oxuyuram, bir belə sənin haqqına girirəm. İplus da yazdığını elə bəyənməyib barmaq eləyirəm, düzəldirəm. Bu düzgün deyil axı. Əslan, bir daha çox sağ ol. Gəldiyin üçün, gözəl söhbətin üçün çox sağ ol. Siz sağ olun. Mən efirlər çağırırlar, ora getmək həm format uyğun deyil, həm də kompleksliyəm. Yəni mən orada sıxılıram, yəni oturub baxıram hansı verişə gedəcəm. Falan verişlərdə. Mən onu neyləyəcəm də orada. Düz deyir, sərbəst ol, amma sən efirdəsən. İnşallah efirə də çıxacağıq. Demirəm, mən efirə çıxmıram, mən underground. Yox, efirə də çıxacağıq. Mənim istədiyim mənə uyğun format olacaq. Efirə də çıxaram, aparıcı da olaram. Bilmirəm, yəni yeri gələr elə bir dənə veriliş olar, gedərəm ora, edəcəm də. Bir dənə söz deyim, məni rapdə, kliplərdə satan aktyorluğum oldu yəni. Və çox böyük adamlardan, yəni hansı ki bu işdə özünü doğrultmuş hörmətli aktyorlarımızdan da respekt aldım, hörmət aldım. Amma yəni onu deyirəm ki, hansısa bir kinodan filan təklif gəlsə gedəcəm ay. Haqqınızı halal eləyin. Yaxşı, bağlı kamera. Bugünkü qonağımız Əslıxan idi. Bir daha Əslıxana təşəkkür edirik və növbəti treklərini daha da yüksək partlayışları gözləyirik. Çox sağ olun. İnşallah mən də elə ümid edirəm. İnşallah İzləmədik. Yaxşı olar. Çox sağ olun. Verdiyiniz dəyərə görə minnətdaram. Həmişə deyirəm. O, çox sağ olun. Dırnaqları trenddən düşürtməyə davam edə. Yağ kəlib keçdilər məni. Allah haqqı. Sən ürəklərdəsən. Birinci yerdə sən ürəklərdəsən. Dağ əlindən dağ əlindən kişi bu dittili milçəyi məni görcəyi gətirir təngə. Haçan ki bağ gələcək evə girəcək elə görcəyi hamıdan tez yürür yanıma, al qanıma. Baxmır dəxi, at sağınıma. Vallah dəli şeytan nə deyir, al qələmi yaz qəzətəyə, hay sal bər bir yerə bildir, neçə vaxtdır, neçə ildir bu dəlildir. Bədənim lapsız ar olmuş bu zəhər, iğnə burundan cıqar. İlləti bir çox azar, indi tamam ağ eləmiş. Lap məni dağda ağ eləmiş. Deyirəm getməyir. Bu mənim işimdir, bu mənim işim, bu sənin işindir. Bu mənim işim rap. Olsa da nə qədər gəmirənlər məni, amma yenə hip-hopu sevirəm. Məni deviriməz heç dəmirənlər. Biraz yatmışdım, durub gəlirəm. Onda qəlbəm mənə kim battle deyə, dili tutular çox çətin deyə. Çəkinmirəm axı çətindən, nə geri çəkilmirəm səndən çəkinmə gəl. Qalmasa qədər rhyme-ları düz, səs az verdiyində qaylar düzülü. Bak kimki sayrı, məni sayram özünü. Mənə qərə meyxana bayramın özüdür. Bu rap mənə qərə deyil, birisini döyüm. Rap elədi ki ona hissimi döküb, elə hissimi bölüm. Bir də bura qədər gəlmişəm, əcürə yaxşını, pisini. Bak gördün nədir? Teknika, bende bol punch var replika.